Zəngilan Beynəlxalq Havalimanı bölgəni beynəlxalq nəqliyyat logistika mərkəzinə çevirmək üçün yeni imkanlar yaradacaq. Ermənistan və İranla həmsərhəd olan Zəngilanın coğrafi mövqeyi də buna imkan verir. Ərazidə havalimanının tikintisi təkcə Zəngilan deyil, bütün Şərqi Zəngəzur iqtisadi rayonunun inkişafına xüsusi töhfə verəcək. Ərazi minalardan təmizlənməsi çoxdan başa çatıb və gördüyünüz kimi uçuş-eniş zolaqlarının tikintisi üçün hamarlama işləri aparılır. Uçuş-enmə zolağının uzunluğu 3 kilometr olacaq. Havalimanı ağır nəqliyyat təyyarələri də daxil olmaqla bütün növ hava gəmilərini qəbul edə biləcək. Havalimanının tikintisinin 2022-ci ildə başa çatdırılması nəzərdə tutulub. Yeni iqtisadi və sosial imkanlar, infrastrukturun yaxşılaşdırılması, innovativ texnologiyaların tətbiqi, ekoloji təmiz məhsullar, alternativ enerjidən istifadə. Tezliklə bunların hamısını vahid bir ünvanda. Azərbaycanın ilk ağıllı kəndi olacaq Zəngilanın Ağalı kəndində görəcəyik. Burada isə ağıllı Ağalı kəndinin vizit kartı rolunu oynayacaq Zəfər Parkı inşa edilir. Gördüyünüz bu giriş tağında istifadə edilən daşlar ermənilərin yaşayış məntəqələrimizdə xaraba qoyduğu evlərdən götürülüb ki, bunun da öz rəmzi mənası var. Layihənin əsas məqsədi kənd sakinlərinin həyatını yüngülləşdirmək və yaşayış səviyyəsini yüksəltməkdir. Layihənin icrası əsasən 5 komponent üzrə aparılacaq. Onlar yaşayış, istehsal, sosial xidmətlər, ağıllı kənd təsərrüfatı və alternativ enerji sahələridir. Ağıllı kənd texnologiyalarının tətbiqi Qarabağ regionunun həm də texnoloji innovasiya startup mərkəzi kimi cəlb ediciliyini də artıracaq. Azad edilmiş ərazilərimizdə ilk ağıllı kənd layihəsinin əsası bu il aprelin 27-sində qoyulub və gördüyünüz kimi son tamamlama işləri aparılır. Qazanılmış təcrübənin Şərqi Zəngəzur və Qarabağın digər yaşayış məntəqələrində də tətbiqi planlaşdırılır. Şöhrət Eyvazov, Vüsal Quliyev, İTV Xəbər, Zəngilan.